Salam əziz izləyicilər. Bugün mən sizlərə Etibar Lətifinin 6-cı sinif məntiq kitabından test 30'un izahını verəcəm. Birinci sualımızda deyir ki, fiqurun kub formasına tamamlanması üçün hansı hissə lazımdır? İlk öncə biz buna diqqət yetirməliyik. Burada biz o cavabımızı tapmaq üçün gəlin birinci kubu sayaq. Deməli bunun saymaq üçün ilk önce bunu sayaq neçə dənədir? 1, 2, 3 sonra sayaq 1, 2, 3 və ümumilikdə 27 dənə olmalıdır və bizə neçə dənə verilib? Hər birində 3-dürsə 3, 9, 18, 27 bəli. Məndə çatmayan hissə nədir? Bir ümumi 9 hissə arxada tamamlanıb. 10, 11, 12, 13, 14, 15, 16. 4 tane var 20. 27 olmadı. 7 tane kub lazımdır. 7 tane kub lazımdırsa ilk buna baxaq. 6 bu getdi. Buna baxaq. 2, 4, 5, 2, 4, 5, 7 ola bilər. Amma uyğunluq şərtinə baxaq da. Bizim 2 boşluğumuz, 2 bu hissədə, bir tane də burada olmalıdır. Yəni ümumilikdə baxın. Deməli 4 dənəni bura tamamlanmalıdır aşağı hissə. 4 dənə biri olmalıdır. 2 dənə bu şərtimiz bizim ödəyir. Abəndi. Bu çıxıntı bura, bu 2 çıxıntı bura və 4 tane şərt də buranı əhatə edir. Cavabımız olacaq B bəndi. İkinci sualda aşağıdakı cədvəl düz bir yol üzərində sırayla K element şəklində sıralanmış aralarındakı məsafəni göstərir. M və L şəhərləri arasındakı məsafə 33 kilometrdir. Y-X-i tapaq. Deməli, biz buradan bir dənə xətt çəkək. Birinci olsun. K'dan en büyük hansıdır? N'ə. K'dan N'ə qədər məsafə 80'dir. Düzdürmü? Buradan da bir L, M çəkək. L'dən M'ə qədər məsafə 33'dür. M'dən N'ə qədər var mı görək? M'dən N'ə qədər 26'dır. K'dan L'ə qədər var mı? K'dan L'ə qədər X'dir. Ümumi 80'dirsə, 33'ün üstə 26 gələndə eləyəcək 59. 80'dən 59 çıxanda neçə qalır? 80'dən 59 çıxanda 1, 21. Bu hissə 21'dir. X'ımıza deyə bilərəm 21. İndi məndən nəyi soruşur? Y hissədir. N'dən L'ə qədər. 36'ın üstə 59. Düzdürmü? Məndən nəyi soruşur indi? 59 çıxaq 21'i mi? 59 çıxaq 21 bərabərdir 38. C variantı edəcək. Bu qədər sadədir. Yəni cədvəlin qarşı olunduğuna baxmayın. Üçüncü sual buradadır deyəsə. Deyir ki, borudan biri hovuzu 10 saata, digəri isə 15 saata doldurur. Baxın, doldurursa 10'da 1 üstə gələk. 15'də 1. Hər iki hovuz eyni anda açılarsa hovuz neçə saata dolar? Bərabərdir. Bunların ortaq məxrəci 30. 30'u ona böləndə 3 plus 30'u 2, 5. Bərabərdir 30'da 5. Bunu da ixtisar edəndə 6'da 1. Həmişə məxrəc götürülür. Neçə saata dolarsa. O da eləyəcək 6 saata dolar C bəndi. Sonra dördüncü sual. Ardıcıl 3 tək ədədin cəmi ardıcıl 3 tək ədədin cəmi 447'dir. Bunlardan ən kiçik olan rəqəmləri cəmini tapın. Gəlin, mən sizə dəfələrlə şagirdlərimə də qeyd eləmişəm. Birinci ədəd, ikinci ədəd, üçüncü ədəd. Ardıcıl tək ədəd deyirsə, tək ədədlərin düsturu 2x plus 1, 2x plus 3, 2x plus 5 kimi götürülür. Cəm 447'dirsə, cəm eləyəcək 6x, üstə gələk 9 bərabərdir 447. Bu tənliyimizi həll edirik. 6x bərabər 447'dən 9 çıxanda qalacaq 438. X da bərabərdir 7.
73. X 73-dürsə, 73-ü 2-yə vururam. 146. Birinci ədədimiz eləyəcək. 147, 140, 149 və 151. Düzdürmü? 151. Məndən nəyi soruşur? Ən kiçik olan 147-nin rəqəmləri cəmi 12 eləyəcək. A bəndi. Ümid edirəm, çətin bir şey yoxdur və başa düşdünüz. Başa düşmədiklərinizi yorumda qeyd edin. Onda qeyd edeyim ki, bizim bu kitabımızın video izah qrupu var. Video izah və PDF izah qrupu var. Həmin qrupda sizlərə PDF yazılı formada izah və video izahlar təqdim olunur. Ardıcı olaraq mövzularımız da orada yerləşdirilir. Burada nə edirəm? Deməli, burada əvəz etmə üsulundan istifadə edirəm. Buradakı B ilə, buradakı B-yi silirəm. Olacaq 2 dənə S bərabərdir 3 dənə N. Bunun yerinə yazıram. 3 dənə N yazıram. Və bu 3 dənə N-i buradan silirəm. Olacaq 2 dənə B bərabərdir 1 dənə S, 1 dənə N. Düzdürmü? 2 dənə B bərabərdir 1 dənə S, 1 dənə B-yə. 1 dənə S, 1 dənə N. İndi mən nə edə bilərəm burada? Ha, 3 dənə N yazdım, 3 dənə S, N, B-B'yi yerine yazdım. Burada nə yaza bilərəm? Əvəz etmə apardıq. İndi baxaq görək. Bəlkə əvəz etmə aparmırıq. Yox. Buradakı S-ləri silək, yaxşı. S-ləri silsəm, BBS 4 dənə N-ə bərabərdir. BBS NNB. Bu B-də 2 dənə S, 3 dənə N. Baxın, belə yazaq. Bu 3 dənə N-in yerinə də 2 dənə S yazsaq, bu S-lə də S-lər gedir. N bərabərdir 2 dənə B-yə. Düzmü deyirəm? N bərabərdir 2 dənə B-dirsə, məndən 2 dənə S-i soruşur. Bir dənə S, 3 dənə N bərabərdir. Bir dənə yenidən baxaq. Çarpaz şəkildə toplayaq, çıxaq, quraq bölək, görək nə olmuş. Gəlin çarpaz şəkildə toplayaq. B, S, 4 dənə N, S bərabərdir 3 dənə N, 3 dənə B, 2 dənə S. Bax, bu S ilə S getdi. Bir dənə B buradan getdi. 3 dənəsi buradan getdi. Nə qalır buradan? Bu B bərabərdir N S. Düzdür. 2 dənə B N S bərabərdir. İndi bu 2 dənə B-nin yerinə də N S yazsam, N-i biri buradan gedir. S'in biri buradan gedir. 2 dənə S, 3 dənə N-ə bərabərdir. 2 dənə S-imizin yerinə 3 dənə N yazsam, 3 dənə N yazsam, olacaq nə? N, S. Düzdürmü? İndi məndə də bu N-in yerinə də BB yazsam, olacaq N, BB. Bu şəkildə. Yəni əvəz etdim. Çarpaz şəkildə topladım bu formada. Aldığım cavabdan BB bərabərdir N şərtini burada yazdım. Sonra SS-ləri tapdım. Və nəticəyə belə bir misal gətirdik, çıxartdıq. Cavabımız eləyəcək 2N, 2B. 6-cı sualda 4 ardıcıl natural ədədin üzrə 4 ardıcıl natural ədədin üzərinə deyirsə, biri X-dır,
x üstə gələk 1-dir, x üstə gələk 2-dir, x üstə gələk 3-dür. Bunlar 4 dənə ardıcıl ədəddir. Eləcək 4x 1, 3, 6 üstə gələk 6 bərabər. İndi baxaq. Variantlarda ola bilməz deyir. Hansından 6 çıxsaq 4-ə bölünməz. 49-dan 6 çıxsaq 43 alına bilməz. Üzərinə 11 əlavə etsək deyir. 17 çıxmalıyıq. 6 idi mi? Üzərinə də 11 gəldi, 17 eləyəcək. Yəni onun 17 çıxanda bölünməyəcək. 17 çıxanda 2, 32 4-ə bölünür. Bu variant deyil. 17 çıxsaq 2, 42 bu bölünmür. 17 çıxsaq 0, 64-ə bölünür. 93-dən 17 çıxsaq 6, 17 çıxırıq. 8-in 76 bölünür. Deməli cavabımız olacaq C bəndi. 59. Neynədik? 4 ardıcıl ədədi yazdıq. Üzərinə 11 gəldik və cavablarda hansında 11 çıxanda 4-ə bölünmür ədədləri yazırıq. Növbəti şəkil əlaqəsindən aid bu sualda 3 eyni ölçüdə şəffaf şüşə lövhə üzərində boya ilə fərqli naxışlar çəkilib. Bunlar nəyini deyir? Bu lövhə üst-üstə qoymaqla aşağıdakı lövhələrin kimi yeni naxışlar əldə edilir və üst-üstə qoymaqla bir-birinə bir formada qatlanmaq formasından eyni xəttlər siliblər. Neyini bunu burada? Hissə siliblər deyəsə. Baxaq görək nə alınacaq burada. Bəlkə hərəkət eləyiblər bunlar. Nəsə üst-üstə düşəndə hərəkət eləyir. Aha, üçüncü lövhə üzərində naxışı istəyirəm. Biri üzərinə 3'ü qoyanda bu formada bir şey alınacaq. 2 ilə 3'ü qoyanda deməli bax 1'in kənarında bu xətt var. 3'də yoxdur. Çünki 2 ilə 3'ü birləşdirəndə bura xətt düşmür. Ona görə 3-cü xəttdə bu kənarda kvadrat yoxdur. 1 ilə 3'ü toplayanda orta xətt varsa 3'də bu xətt yoxdur. Nəyə görə? Çünki 1'də var, 2 ilə 3'də olmadığına görə deməli 3'də də yoxdur. Ona görə də B variantını çıxıram. Sonra 1 ilə 2'də birinci xəttdə bu üçbucaq var, amma üçüncüdə olmadığına görə görürsən nə 2'də nə 3'də bu tərəfdə üçbucaq yoxdur. A, B, C uyğun gəlir. Sonra kənar xəttləri bu 2'də var, 3'də yoxdur. Yenə uyğun gəlir. Kvadratlar burada da yoxdur. A variantını silirəm. Birinci və ikincidə. Üçüncüdə bu kənar kvadrat var. Üçüncüdə orta xətt yoxdur. Üçüncüdə orta xətt var. Düz xətt. Birinci və üçüncüdə, ikincidə var, üçüncüdə orta xətt yoxdur. Bir hansı var? Və üçüncüdə bu üçbucaq var. Çünki 1 ilə 2'nin cəmində bu yoxdur. Olacaq cavabımız C bəndi. Yəni burada digərlərin birləşməsinə əsasən olanları çıxmalıyıq da. 8-ci deyir. Tuncayın 78 manat, Səfərin 60 manat pulu vardı. Hər ikisi eyni miqdarda pul xərclədikdən sonra Tuncayın qalan pulu Səfərin qalan pulundan 2 dəfə çox oldu. 2 dəfə. Tuncayın qalan pulu Səfərin qalan pulundan 2 dəfə çox oldu. Yazıram mən. 60 çıxaq x vuraq 2 bərabərdir.
78 çıxaq x-dan. Burada nə olacaq? 120 çıxaq 2x bərabərdir 78 çıxaq x-dan. Düzdürmü? Burada 2x-i digər tərəfə keçən üstə gələk olur. X bərabərdir. 120-dən 78 çıxanda 2, 11-dən 42. Düzmü deyirəm? Cavabımız nədir? 54. Nəyə görə? 60 manat pulu var idi. Hər ikisi eyni miqdarda pul xərc etdikdən sonra qalan pulu. Səfərin qalan pulundan 2 dəfə çox idi. Bunu 2-yə vuraq, yaxşı. Mütərizələrimizi silək. Mütərizəyə səhv aldım. Mütərizələrimizi silək. Deməli, olacaq nə? 60 çıxaq x bərabərdir. 16 bir yadda 156 çıxaq 2x. Yenə üstə gələk olacaq. 156-dan 60 çıxanda qalacaq 96. Yox. İkisinin birlikdə neçə manat pulu var deyir. Tapmışdım da gülküm. X-imizi neçə tapmışdım? 120 çıxılsın 2x bərabərdir 78 minus x-a. X bərabərdir 2, 42. X 42-dirsə 78-dən 42 çıxanda 78-dən 42 çıxanda qalacaq 6, 36. Tuncayın 36-dır. 60-dan 42 çıxanda 8, 18-dir. Bu da 18-dir. Bunların da cəmi 54-dür, bəli. Yəni burada həmişə Tuncay məsələn çoxdur deyirsə, Tuncaydan səfərin pulunu 2-yə vurur. Yaş məsələsində də bəli. Məsələn, atanın yaşı uşaqların yaşından, yaşları cəmindən 2 dəfə çox deyirsə, uşağın yaşını vurur. Burada qayda belədir. Ona görə yenə deyirəm. İndi tənliyi bir də yazıram, bir də başa düşməyənlər üçün qeyd edirəm. Deməli, səfərin pulu 60 manat çıxaq xərclədiyi pulun 2 misli bərabərdir 78 manat çıxaq x. Yəni bu şərtimiz bunu deyir. Tuncayın qalan pulu səfərin qalan pulundan 2 dəfə çox oldu. Aydınmı? Yəni bu şərtimiz bu şəkildə hesablanır. 120 minus 2x bərabərdir 78 minus x. Bu 2x bura keçəndə plus 2x olur. 2x-dan x çıxanda müsbət x edir. Bərabərdir. 120-dən də 78 çıxanda qalacaq 42. X 42-dirsə Tuncayı yazıram. 78 çıxaq 42 42 eləyəcək 36. Səfər 60 çıxaq 42 eləyəcək 18. Bunların da cəmi ikisinin birlikdə nə qədər pulu var? 54 manat. 9-cu sual. 9-cu sualda deyir ki, K. Deməli, 2K 14-dürsə, K 7-dir. Harada K görürəmsə 7 qoyuram yerinə. M 3M 15-dirsə, 3M 15-dirsə, M 5-dir. Bu da eləyəcək 10. İndi 7 ilə 10-da gətirib burada yerinə qoyuruq. 3 vurulsun, 7 üstə gələk 10 bərabərdir. 3-ü vururam 17-yə eləyir 51 deməli. Növbəti 10-cu sualda sıra ardıcıllığıdır. Birinci şəkildə rənksiz kvadrat bir dənədir. 2-də bir dənədir. 3-də 2 dənədir. 4-də ümumiyyətlə gəlin bunun birinci ümumi kvadratını tapaq. Birincidə 1 kvadratdır, ikincidə 2, üçüncüdə 4, 4, dördüncüdə 6, 7-dir. Beşincidə 3, 6, 9, 11-dir. Beşincidə 11-dir.
burada necədir ki? 3, 2, 2. 1, 2, 3, 4, 5, 4, 7, 11. Rənksiz kvadrat hissəsi. 3'də 2, 4'də 4, 5'də 7'də var. Yani burada hər hansı bir qayda 6'da 4, 4, 16'da 16'dan 2, 4, 5 rənglidir. Yəni əlaqə qurmağa çalışıram. Baxaq, birinci şəkildə bir dənədir. İkinci şəkildə, üçüncü şəkildə. 20-ci şəkildə 19 dənə rəngli kvadrat olacaq. 3 çıxaq 4. 4 çıxaq 7. 7. 19 tane renk. Cevabımız nedir burada? A bəndə 172. Ardıcılıqla düzülürsə, birinci, ikincidə, üçüncüdə, dördüncüdə 6, 7-dən, 5-cidə 4, 12, 15-dən elə mi? 4, 8, yox, 11-dən. Yazaq bəlkə gözümüzə nəsə görsəndi belə. 1-də bir dənə kvadrat var, 2-də 2 dənə kvadrat var, 3-də 4 dənədir. 4'də 6, 7 dənədir. Birə vurursan, 2'yə vurursan 3 minus. Yox, olmur. Neyse 10-cu misal qalsın, Allah içinə gəlmədi, düzdür. Bir dənə müraciət edək cavab hissəsinə. Test 30'da 10-cu sual. Məqsədim sizə izah eləməkdir. Bunu indi deyəcəksiniz ki, hanı olsa, icra variantı verilib, izah verilir. Sonra növbəti kim istəyirsə cavablarını qeyd eləyər. Mən paylaşdan da sizlərə izah hissəsini çəkərəm. Amma sual çox asandır. Deyir, eni 7 cm, uzunluğu 12 cm olan iki eyni düz bucaqlar aşağıdakı kimi birləşdirildikdən sonra alınan fiqurun perimetri 66'dır. Əslində sizə çətin gələ bilər. Buraya yazıram 7, buraya yazıram 12. Buranı bilməm də. Buraya yazıram 7, 12, 7, 12. Toplayıram bunları. 3 tane 12, 36'dır. 3 tane 7 də 21'dir. Cəm eləyəcək 7, 57. 66'dan 57 çıxıram. Qalacaq 9. Deməli, ümumi məndə qalıb bu hissənin cəmi 9 eləməlidir. Düzdürmü? Cəmi 9 eləməlidirsə, yəni bu hissə ilə bu hissənin cəmi 9 eləməlidirsə, məndə nə yaza bilərəm? 6 ilə məsələn cavablara baxaq. Cəm 9 eləməlidirsə, çünki mən saymadım, bir bu hissə qaldı, bir bu hissə qaldı. Bunun cəmi 9-sa, 12'dən yox. Çünki kənarda var. Cəm 9 qalıbsa, variantları yoxlayaq. Bu nöqtə arasındakı məsafə 5 olsa, nöqtə arasındakı məsafə 5 olsa bura 2 qalacaq, 5 olsa bura 7 eləyəcək. Bəli. Deməli, ümumiyyətlə yoxlayırıq da. Mənə məsələn 57'dir. 66 ümumi fiqurumuzun perimetri olmalıdır. 66'dan 57 çıxana 9 qalmalı. Deməli, bu hissə ilə baxın, bu hissə ilə bu hissənin cəmi 9 eləməlidir. Aynən B məsafəsini 4 verirsəm, bura qalacaq, burada qalacaq. 4 desəm, bura 3 eləyəcək. 4 desəm, bura olacaq 8. 8-dən 3-ün cəmi 11'dir. Ona görə də mən bura 5 verirəm.
Bura 5 versəm 7'ye tamamlaması üçün bura 2 olacaq, bura 7. 7 ilə 2'nin cəmi də 9 edir. 12-ci sualda. 11'dən bucağın sayını çıxıram. 4, 7 kvadratı 49 tərsinə yazılır. 7'dən 3 çıxıram. 4 kvadratı tərsinə yazılır. 11'dən 6 çıxıram. 5 kvadratı tərsinə yazılır. 13'dən 8 çıxıram. Yox, 13'dən 1, 2, 3, 4, 5, 6, 7. 7 çıxıram. 6 kvadratı tərsinə yazılır. 14'dən 5 çıxacağım. 9 kvadratı 81 tərsi 18 bir bəndi. Elə çətin sual deyildi, bir dənə qaldı. Onu da tapım, yəni misalı izah edəndə alma içinə gəlmədi. Ona görə də növbəti videolarda izah edib ayrıca kanala yerləşdirəcəm. Bizim kitabımızın video izah və yazılı izah qrupu 10 manatdır. Qeydiyyatdan yəni yazıb qrupumuza qoşula bilərsiniz. Ödənişi sadəcə qrupa daxil olarkən bir dəfə ödəyəcəksiniz.